Səmux rayonunun Ləki kəndindən olan Elnur Quliyev həqiqi hərbi xidmətini cəbhə bölgəsində keçib. 2003-cü ildə hərbi xidmət vəzifələrinin yerinə yetirilməsi zamanı aldığı xəsarətlər nəticəsində o hər iki gözünü itirib. Elnur hazırda 1-ci qrup əlildir. Dədiyinə görə bu gün dövlətin əlillər üçün nəzərdə tutduğu bir sıra proqramlardan yararlanıb. İki gözümü itirdim, iki gözüm görmür tamamilə. Türkiyədə məalic olmuşam. 3 dəfə Türkiyə dövlət göndərir və dövlət vəsaiti şotuna, dövlət hesabına. Sonraki həyatımda belədir qardaşım. Bax, Samıx orijinal Samıx rayonunda yaşayıram. Evlə təmin olunmuşam, 2 otaqlı mənzillə təmin olunmuşam ə e, Lifan markalı maşınla təmin olunmuşam. Amma bununla belə Elnur Quliyevin narazılıqları da var. Narazılıqlarını isə təkcə öz adından deyil, bütün özü kimi birinci qrup əlillərinin adından səsləndirir. Hamsının etirazıdır, hamsının sözüdür bu. Mənim yox və birinci qrupların. Bir, birin, 1. Bizə məşğulluqda heç bir məşğulluq proqramlarından yararlana bilmərik. Heç birindən kətiqorik qadağandır. Mən kəttə yaşayıram. Mən bu vəziyyətimdən özümü hara gəldə soxuram. Palçıq, kanal, nə bilinmən, tərə, təpə dolan, balalarımı da dolandırım. Hamı da bilir məni. Bütün Samıx rayonu deyək ki, çox sehz tanıyır. Gəncədə də tanıyırlar. Mən əziyyətlə, kəst təsərrüfatından dolanan adamam. Elnur Quliyev həmçinin ələllik pensiyasını 110 manat azaldığını da iddia edir. Baxmayaraq ki, aldığı təqaütdə artım olduğunu da danmır. Şikayətçinin problemlərinə işıq salmaq üçün Əmək və Əhalinin Sosial Müdafiəsi yanında Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Fonddan bizə bildirdilər ki, Elnurun ona yönələn sosial ödənişin azalması ilə bağlı qeyd etdikləri yanlışdır. Bu kateqoriyadan olan vətəndaşlara sosial ödənişlərdə ildən ilə yalnız artım lar edilir və bu ödənişlərin azaldılması heç bir halda baş verə bilməz. Elnur Quliyevə yönələn sosial ödənişlərdə də azalma deyil, əslində artım baş verib. Belə ki, 2021-ci ilin əvvəlindən pensiya qanunvericiliyində edilmiş dəyişiklik nəticəsində onun pensiyasına 110 manatlıq əlavə ləğv olunsa da, əvəzində ona yönələn təqaüd 150 manat artırılıb və 400 manata çatdırılıb. Bununla yanaşı pensiyası bu ilin əvvəlindən indeksləşdirilərək 251 manat 81 qəpiyə çatdırılıb. Yəni nəticə etibarı ilə Elnur Quliyev 2020-ci ildə pensiya və təqaüdlə birlikdə 587 manat 70 qəpik alırdısa, 2021-ci ilin əvvəlindən 651 manat 80 qəpik alır. Göründüyü kimi, ona yönələn sosial ödəniş azalmayıb, əksinə artıb. O, pensiyasının üzərində üç uşağının hər biri üçün edilmiş əlavələri də alır. Şəhayətçinin məşğulluq məsələsinə görə narazılıqlarına gəlincə bu şikayətlərlə Dövlət Məşğulluq Agentliyinə üz tutduq. Qurumdan bildirildi ki, Elnur Quliyev məşğulluq alt sistemində iş axtaran kimi qeydiyyatdadır. Vətəndaşın 1-ci qrup ələlliyi var, əmək qabiliyyətsizdir. Bu səbəbdən vətəndaşı özünü məşğulluq proqramına cəlb etmək və ya işlə təmin etmək mümkün olmayıb. Qeyd edək ki, özünü məşğulluq proqramı əmək qabiliyyətli işsiz şəxslərin dövlətin dəstəyi ilə özünü işlə təmin etməsinə şərait yaradır. Proqram əsas şərtlərindən biri müraciət edən vətəndaşın işsiz statusunun olmasıdır. Məşğulluq haqqında qanunə əsasən işsiz şəxs İşi və qazancı olmayan, işə başlamağa hazır olub, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanda, qurumda işsiz kimi qeydiyyata alınan, əmək qabiliyyətli yaşda olan, əmək qabiliyyətli şəxs hesab olunur. Əmək zəmanəti verilməyən, əlilliyə olan şəxsləri məşğulluq haqqında qanunla əsasən işsiz kimi qeydiyyata almaq mümkün olmadığından, həmin şəxslər proqrama cəlb oluna bilmir. Əməliyyat halında Sosial Müdafiə Nazirliyi tabelində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin tibbi ekspert komissiyaları tərəfindən əmək qabiliyyətini tamamilə itirmiş və psixix ruhu pozuntular səbəbi ilə ələlliyi olan şəxslərə əmək zəmanəti verilə bilmir. Digər hallarda isə bütün əlilliyi olan şəxslərə əmək zəmanəti verilir və həmin şəxslər özünü məşğulluq proqramının icrası zamanı üstün hüquqa malikdirlər. Əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriyaya da bu mövzu ilə bağlı üst tutduq kurumun mətbuat katibi Neşidək. Əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriyanın fəaliyyət istiqamətlərindən biri də əlilliyi olan şəxslərin əmək bazarına çıxış, məşğulluq imkanlarının artırılması üçün innovativ layihələrin hazırlanmasıdır. Bu istiqamətdə ilk addım kimi artıq Milli Observatoriya tərəfindən Virtual İnnovasiyalar Parkı layihəsi hazırlanır. Bu virtual platforma ələlliy olan şəxslərin inklüziv əsasda məşğulluğuna, onların biznes ideyalarının, innovativ təklif və təşəbbüslərinin startaplarının üzə çıxarılaraq reallaşdırılmasına, hətta belə onlayn satış imkanlarının artırılmasına dəstək verəcək. Hər bir istifadəçi üçün fərdi elektron kabinetin yaradılması nəzərdə tutulub. Bu vasitə ilə ələlliy olan şəxslər həm də onlayn kitabxanalardan, asudə vaxtlarını səmərəli keçirmələri üçün virtual şəraitdən istifadə edə biləcəklər. Virtual innovasiyalar parkında onlar üçün təlim-tədris, bina xal konfranslarda iştirak, onlayn psixoterapiya və psixoloq məsləhəti imkanlarının yaradılması, əlilliyi olan şəxslərin ideya bankının formalaşdırılması və s. də nəzərdə tutulub layihənin həyata keçirilməsi ilə bu kateqoriyadan olan şəxslərin bərabər imkanlar əsasında məşğulluğu təmin olunacaq, əmək bazarına və sahibkarlıq fəaliyyətinə cəlb edilməsi həyata keçiriləcək. Ümid edirik ki, adı çəkilən layihənin icrasından sonra Elnur Quliyev də istədiyi işlə təmin olunacaq və daha bu qəbildən olan şikayətlərə rast gəlməyəcək.